Prezident İlham Əliyevin yanında iqtisadi müşavirə keçirilib. Müşavirədə 2019-cu ilin 9 ayının sosial-iqtisadi yekunları və 2020-ci ilin dövlət və icmal büdcəsi layihələri müzakirə edilib. Prezident İlham Əliyev müşavirədə çıxış edib. Müzakirələrdə 1-ci vitse-prezident Mehriban Əliyeva, Başnazir Əli Əsədov, Azərbaycan Prezidentinin iqtisadi siyasət və sənaye məsələləri üzrə köməkçisi Natiq Əmirov, Maliyyə Naziri Samir Şərifov, İqtisadiyyat Naziri Şahin Mustafayev, Vergi Naziri Mikail Cabbarov, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov, Dövlət Neft Fondunun icraçı direktoru Şahmar Mövsümov çıxış edib. Müşavirədən hazırlanan geniş süjetə ATV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz.